Xoş gördük sizləri. Bax gördüyünüz kimi Kupçalı evimiz çıxır. 1,4-ün içində Kupçalı ev Şirəli Səlimov küçəsinə, tam asfalt yoluna, bax gördüyünüz kimi az bir yolda. Belə iki otaqlı evimiz kupça paket. Yox, kupçadır, yəni evin torpaq kupçası var, evə sənət almaq rahat. Keçək inşallah evimizin həyətinə. Çöl görünüşlü gördüyünüz kimi evimizin. Evimiz kupçalı. Keçək inşallah evimizin həyətinə. Evimizin hər bir tərəfinə giriş çıxışı var. Evimizin qiyməti də əladır. Kupçalı. Bina Savxozda Şirəli Səlimov küçəsinin tam yaxınlığında, bax gördüyünüz kimi iki otaqlı ev. Təcil çıxıb satışa. Kimin maraqlıdır inşallah yazar. Keçən evin içinə sizi tanış eləyim. Deməli, bax bunun həyət hissəsi navesdə qalır burada. Girəndə bax, belə bir dənə qonaq otağı da mətbəxlə bir yerdədir. Burada bir yataq otağımızda, sanitar sanuzel qovşağımızda. Yəni hər bir şeyi hazırdır. Bax, bax, kombisinə kimi evim var. Burada da bizim bir otaqdır. Bunun təəssüf ki, açarı yoxdur, çəkəmirəm. Gördüyünüz kimi bir otağımız da buradadır. Evimizin qiyməti 50 min manatdan çıxıb satışa. Profildə nömrəmiz var. Allah xeyrini versin.